Salam qarındaşlar. Bu video kanaldagi eng qisqa videolardan birisi. 8-chi günde navlara ulgurgan bo'lsam, shuni ko'rsatdim xolos. Xudo yaratgan ne'matlar ichida eng zo'rlaridan birisi kofe. Necha marta menga yordam berganini bilsangizlar, kofening tarixi haqida video ishlash niyatim bor edi. Shuning uchun ko'plab ma'lumotlarni qidirib, topib, o'qidim. Kofeni nechanchi asrdan beri adamla içip gelatırganını eşitip okup anıqraqı hayran kaldım. Kızık malumat. Eğer kaçanlar şu video çıkadı on bolsa, yani kofeyenin tarih hakkında video çıkadı on bolsa, ondan elden şokoladın tarih hakkında video çıkadı. Şu videonun deyinde sılgını kaldıram akıda taklasa. Hazır ise, ötken videolarını montaj etmişim gerek. Hazırca kanalda 3 tane video çıktı. 1. 2. 3. günlü videoları. 4. günlü videosu hazır montajda. Bugün bitirişim gerek. Çünkü şu sızam köp vaxt ötüp gitti. 3. videodan keyin benimce bir gün, bir yarım gün vaxt ötdi. Azı montaj etişim gerek indi. Aytkanca, kişkene statif avadım, görsetvedim. Oyun abatkanını, aşık kesip arakanını. Kileyledim, super kiley bilen. Pestenem, yukarıdanem, hazı prosta super tuttu. Şu derecede yengil, şu derecede onaylanırsa, dehşet onaylanırsa. Hazret Pişat Kürtmen arka ulu statif paradı. Kişkene yangı Asmin oklu, əslər onu görsətməyə baxsam gərək. Xulas görsətəməyə şu videoda, ya barqandan ki, az uya taşaq gəldim bugün. Kiçikən statik nişət başlağından ki, inəm, 2-3 gün yanımda yürüdü. Azər ulu statik uyda yatıbdı. Uya barqandan ki, onları da görsətəmən, yerdən 3-ü videoda görəslə, mən üçün yerdən, sizlər üçün şu videonun özündə. Yəməndəyini əvvəl işlət bürgən statifim. Hazım onunla ondana, kiçikən statif nişət bürgən. Yəməndəyinə kiçikən statif, kamerası bilən birgə. Onaylı, kiçikən, ixçəm, kisəyəm sığadı, arkayı işlətiş mümkün. Hazır dalgı bir. Videonun montajını tamam etib, şuxanadakı işlərimi mən bitirib alışım gərək, çünki ülgür min qalada olma olsam, bəla qalışım mümkün. Maraqlı tamoşa tərəyiniz. Maraqlı xorduk tərəyiniz. Acı kofiyə bilən, prostor. Şəkərsiz etib, qara acı kofi içə unub görünlə. Əgər bir örgənsəniz də, tamam, şəkər bilən kofi içmizlə qayıt. Hazır qana 4-ci videonun montajını tamam etdim. YouTube-a taşa bərəmən tura qaqlasa. Əgər həmə videolarımızı görüb gələtirqan bolsanız, kommentariyədə yazıb qaldırınla. Qaysi yaptı, qaysi yakmadı. Kanala abunə bulub qoyunla, səhvimiz geyinə yatıb, kursat olaman. Like basıb, bizəni podəşkə etdir, şəmiyyətlərizdən çıxmasın. Təxminən 10 minut videonu ekspert buluşunu kütdüm. Təyər bolqan videonu YouTube-a qoyuşdan əldən özüməm 2-3 mərtə qayta gördüm. YouTube-a taşı alqandan keyin geçdəki xəmmə işlərimi bitirib, gündüzgü işimə gəldim. İşxanağa gəlgəndən keyin əsə... Zəqazgən boğan üçün sümənə səlki çıraq çıqadan buldum. Bu səbəbdən az oturayıb, 5-ci videonu montaj edəmiz. Bir sət oturdum, sümənə çakırdılar. Qoyamızam əhərsəndən. Kaçamız yine.